Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Dövrünün məşhur fransız müdafiəçisi Jean-Pierre Adams 1981-ci ildə 33 yaşında futbol kariyerasını bitirir. O bir il sonra 34 yaşında diz bağlarındakı yırtığa görə əməliyyata girməli olur. Bu çətin bir əməliyyat deyildi. Sadəcə həkimin anesteziyanı düzgün dozada verməməsi futbolçunun komaya düşməsinə səbəb olmuşdur. Futbolçunun sağalması ilə bağlı heç bir ümit yoxdur. Lakin onun həyat yoldaşı evtanaziyanı qəbul etmir və 39 ildir ki yoldaşının yanında qalır. Jean-Pierre Adams'ın hazırda 73 yaşı var. Səhv edən həmin həkimlərə bir ay həbs cəzası və 815 dollar pul cəzası verilmişdir. Jean-Pierre Adams PSG, Nice, Nimes kimi klubların və milli yığmaların heyətində çıxış edib.